Qurbanlıq heyvanların kəsim məntəqələri təşkil edilib. Vətəndaşlar bayram günlərində saat 08:00-dan 20:00-dək heyvanları sata, ala və ya kəsdirə bilirlər. Bakıda və regionlardakı müxtəlif ət kəsim məntəqələrində sanitariya qaydalarına əməl olunması üçün xüsusi nəzarət mexanizmi tətbiq edilir. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Qurban Bayramına hazırlıq işlərinə bir neçə həftə əvvəldən başlanılıb. Qurban seçimi və kəsimi prosesinin pandemiya dövrünün tələblərinə riayət etməklə baş tutması üçün ölkə üzrə 88 ünvanda qurbanlıq heyvanların satışı həyata keçirilir. Onlardan 53-ündə həm kəsim, həm satış, 17-sində qurbanlıq heyvanların yalnız satışı, 18-ində isə heyvan kəsimi xidmətləri vətəndaşlara təklif olunur. Vətəndaş yaxınlaşır, qurbanlıq heyvanı seçir, daha sonra kəsimə yönəldilir. Özünün iştirakı olmadan, çünki bu sanitar gigiyenik tələblərə uyğun deyil, amma kənardan izlənməsi ilə heyvanın kəsilməsi, soyulması, doğranması, qablaşdırılması tam olaraq gigiyenik tələblərə uyğun şəkildə həyata keçirilir və vətəndaşlara təqdim olunur. Belə məntəqələr olmayan yerlərdə isə çadır tipli heyvan kəsmə məntəqələri var. Həmin çadırlarda da heyvan baytar nəzarətindən keçməklə, sanitar gigiyenik tələblər gözlənməklə kəsilir. Əsas məqsəd bayram günlərində əhalini təhlükəsiz, sağlam qurbanlıqlarla təmin etməkdir. Necədir qurbanı, necə seçdiniz, necə aldınız, qiymətlər necədir? Qiymətlər də münasibdir, sağ olsunlar. Allah qəbul eləsin, xalqımızın belə bayramı təbrik edirik. Neçə belə qurban sahibinə çıxaq? Sizlə bahəm. Hardan gəlmişsiniz Keşləyə? Keşlədən üç. Nə üçün məhz bura gəldiniz? Qurban kəsməyə gəlmişik. Güzel, çox güzel, çox temiz yer. İnşallah bütün qurbanları da buraya gəliriz. Qiymətlər necədir? Qayət iyi. Qiymətlər güzel. Normal qasa fiyatlarına uyğun. Qasa fiyatlarına uyğun yani fiyatlar. Fiyatını söyleyeyim mi? 9.50. Qiymətlər necədir? Çox yaxşı, çox münasib. Necə bu məntəqəni seçdiniz? Təmizliyinə, səliqəsinə görə. Allah hamının qurbanını qəbul eləsin. Biz hər il arzu eləyirdik, dua eləyirdik ki, gələn il Qarabağda kəsək qurbanlarımızı. Bu il axır ki, bütün dualarımız qəbul olundu. Hamını bir daha təbrik edirəm. Həmişə bayramlarda, həmişə belə bayramlar keçirək. Necə xidmət göstərdilər sizə? Qiymətlərdən razısınız mı? Çox gözəl. Xidmətlərinə görə təşəkkür edirəm, minnətdarlığımızı bildiririk. Çox yaxşı. Təmiz yerdir, gözəl. Neçə aldınız? 9.50 kilosu. 9.50, 9 manat 50 qəpiyə. Sərfəlidir mi? Sərfəlidir, bəli. Bu il ötən illərdən fərqli olaraq kifayət qədər soyuducu infrastruktur olan iri ticarət şəbəkələri də əvvəlcədən qeydiyyatdan keçməklə satış və kəsim prosesinə qoşulub. Qurban bayramı İslam dünyasının iki müqəddəs bayramından biri kimi əlamətdardır. Bu bayram ruh yüksəkliyi, xeyriyyəçilik, başqalarına kömək etmək deməkdir. Ayşəm Rüstəmova, Elşad Heydərov, Xəbərlər.